وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. السلام عليكم ورحمة الله وبركاته. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين، أما بعد. Şək yox ki, Allah Subhanahu-taalanın qulları üzərində nemətləri çoxdur və Allah Subhanahu-taala quluna nemətlərə şükür etməyi əmr edib və qulla şükür olunmağa məmurdur, əmr olunmuşdur. Və Allahın bizim üzərimizə olan nemətləri çoxdur və Allahın nemətlərindən biri də İnsanın öyrənməsi, elm və alimlərin sözlərini eşitməsi, Allahın ayətlərini və Rasul sallallahu aleyhi və səlləmin hədislərini eşitməsidir. Və bu da Allah subhanahu aleyhinin böyük neymətlərindəndir. Və şək yox ki, Allah azza və cəllə öz dininin yayılması üçün insanlar təyin etmişdir. Allah Rasulü sallallahu aleyhi ve sellemin şəriətini yaymışlar və insanlara daima fayda verməklə seçilmişlər. Və onlar da alimlərdir. Və biz bugün o alimlərdən bir alim olan, Əhl-i Sünnənin imamlarından olan İbn-ül Qeyyim Rahiməhullahın Dərd və Dəva kitabını başlayacaq. Dərd və Dəva. Və Şeyh Rahimahullah bu xüsusda öz üslubunda seçilib, bu xüsusda öz mənhəci ilə, öz üslubu ilə seçilib başqa alimlərdən. Və Allah subhanahu taala istəyir ki, Allah subhanahu taala axıra kimi oxumağa müvəffəq eləsin. Allah subhanahu taala istəyir ki, Allah subhanahu taala əməl edən qullardan eləsin. Allah subhanahu taala istəyir ki, Allah subhanahu taala çətinlikləri asanlaşdırsın. Onun üçün heç bir şey çətin deyil. Və kitabın özünə başlamamışdan əvvəl İbn-ül Qeyyim Rahiməhullah haqqında biraz kiçik də olsa məlumat vermək istəyirəm kitabın müəllifi. İbn-ül Qeyyim Rahiməhullah 691-ci ildə Hicri təqvimlə Dəməşqdə dünyaya gəlir Rahiməhullah. Və kiçik yaşlarından elm alıb, və ən çox təsirləndiyi adamlardan biri də Şeyxülislam İbn Teymiyyə olub. Ondan çox təsirlənib və onun elmindən faydalanıb. Və ondan ən çox təsirlənən isə İbn Rəcəb olub. İbn Rəcəb isə ondan çox təsirlənib, yəni İbn Qeyyimdən. Rahiməhullah. Və Şeyxülislam İbn Teymiyyə rahiməhullahla bir yerdə hətta həbsdə də belə olub və ondan gözəl xatirələr nəql edən tələbələrindən biri və ən sevimli tələbələrindən biri olub və İbn-ül Qeyyim Rahiməhullah yəni ilk anlarda sufi olub yəni və yaxud da tasavvufa meyilli olub lakin o sufi olsa da alim olub cahil olmayıb ona görə Şeyxülislam İbn-ül Qeyyim Rahiməhullahı görüb bir neçə an, bir neçə dəqiqə söhbət eləyəndə başa düşdü ki, səhv imiş və tövbə edir. Yəni, bu dəlildir ki, Şeyh Rahiməhullah alim idi, elmli idi, lakin Allah subhanahu taala onun hidayətini tam müstəqim, haqq yolda olmasını o vaxt istəmişdi. Şeyxülislamla görüşməyi və Şeyxülislam Rahiməhullah da onun hidayətinə səbəb eləmişdi. Və İbn Qeyyim Rahiməhullah Yəni, miladi təqvimlə, bizim təqvimlə 1292-ci də dünyaya gəlir. 691 səfər ayında, dünyaya gəlir və Rəcəb ayının 13-ü 751-ci ildə Rahiməhullah dünyasını dəyişir. Allah rəhmət eləsin, Şeyxə. Və Şeyx Rahiməhullahın
Təbii ki, həyatı genişdir, uzundur. Yəni, çox da buna vaxt ayırmaq istəmirik. Lakin, qısa olaraq, ona Şəmsuddin deyiblər, dinin günəşi və öz elmi ilə özündən sonra gələn alimlərin ondan istifadə edilməsinə səbəb olmuşdur, elminin genişliyinə. Şeyh Rahimahullahın ən gözəl kitablarından biri bu kitabdır və bu kitabın yazılma səbəbi var. Şeyh Rahimahullah İbn-i Qeym niyə bu kitabı yazıb? İbn-i Qeym Rahimahullahın bu kitabı yazmasının səbəbi bir asiliyə düşmüş bir asil müsəlmanın İbn-i Qeymə verdiyi sual olub. O sualın əsasında Şeyh Rahimahullah bu kitabı yazıb. Və sual verən deyir ki, bəs elə bir bəlaya düşmüşəm ki, günaha ondan qutara bilmirəm. Nə qədər çalışmışam, qutara bilmirəm. Mənə cavab ver. Və Şeyh Rahimahullah da götürür bir dənə kitab yazır ona. Və kitab haradasa 500 səhifəli idi. Rahmatullah aleyhi. Və bu onun ilminin genişliyinədir. Bu kitabda həm dərdi bizə deyib, dərmanı da bizə deyib. Dərdi də deyib, dəvanı da. Və başqa adı da bu kitabın var ki, Cavabul Kafi Limən Sə'lə Ani Dəvai Şafi. Yəni, kifayət edən cavab o kəs ki, şəfa verən dəvadan soruşdu. Yəni, şəfa verən dəvanı soruşanın kamil cavabı. Və burdan çıxan faydalardan, ən birinci sualdan çıxan faydalardan sual verən ixlaslı adam olur. Günahkar olsa belə ixlaslı adam olur. Görsənən budur. Çünki Allah Subhanahu taala onun sualı ilə İbn-i Qeyyimin kitab yazmağına səbəb oldu. Və İbn-i Qeyyim rahimehullah o kitabı hələ indiyə kimi də oxunur. Və onun sualı da oxunur. Və nə qədər insanlar ki, var ki, günahlarda onlar iftila olublar günahlara, günahlarla yəni iftila olublar. Onlar bu kitaba və bu kitabdan çıxan faydalara döndükcə o sual verən sual qazanır. Baxmayaraq ki, günahkar idi. Yazmışdı ki, mən günahlara iftila olmuşam, günahlara düşmüşəm, mənə kömək ilə. Şeyxdən istəmişdi kömək. Baxmayaraq ki, sual verən günahkar idi, lakin hər oxuyan insanın qazandığı savabdan, etdiyi əməldən o günah eləyənə də var. Çünki səbəb olub. İxlaslı olub. Və həmçinin buradan faydalardan çıxan faydalardan biri odur ki, insan əgər günah eləyərsə, gələk elm əhlinə yaxın olsun. Utanmasın. Geçsin elm əhlinin yanına. Desin ki, bana mənə belə bəlalar baş verib. Və sualı ərz eləsin, gizlətməsin özündə. Və sualı gizlətmək insan əgər bəlaya, günahlara iftira olursa, o da onun şeytanın onunla oynamasındandır. Şeytanın ona etdiyi vəsvəsələrdən və ya aldatmalarından bir paydır. Ona görə buradan dəlil çıxır ki, yəni insan günahlara düşsə, gələk elm əhlinə yaxınlaşsın, alimlərə. Və bu kitabın səbəbi ilə neçə-neçə insana hidayət olur. Hətta alimlərdən belə hidayət olun. Necə gələcək? Şeyxlər olub ki, etiraf ediblər ki, biz bu kitabına hidayət olduq. Bu kitabı sualı verən kim idi? Günahkar bir qul. Ya, onun sualının səbəbi ilə insanlar ayrılıb. Neçə-neçə. Ona görə, əlhamdülillah, Allah subhanahu taala baxır insanın səmimiyyətinə. İnsan səmimiydi sual verəndə, həqiqətən də qurtuluş istəyirdi. Və sonra inşallah deyəcəyik, o hansı bəlaya düşmüşdü sual verən. Sual verən elə bir bəlaya düşmüşdü ki, çox çətin məsələ idi o. Lakin bu kitabdan sonra düzəlir. Bu kitabdan sonra düzəlir. Elhamdülillah. Və bu həm də İbn-i Qeymin, yəni ixlaslı olmağına dəlir. Və ən birinci kitabdan fayda götürən sual verən özü olur. Və həmçinin burada fayda var ki, alim səbr eləyib. Yəni, bir adamın bir dənə sualına səbr eləyib kitab yazır. Və burada şeyhlərin, alimlərin ümmət üçün, hətta günahkar olsa belə, deməyib, gedişinlə məşğul olub.
buna günahdır gəlib mənə danışırsan, buna söz deməyə deyirsən. Əksinə cavab verib, bəyan edib ona və nəinki cavab verib, kitab yazıb, Rəhmətullah əleyhi, İbn Qeyyim. Və əksinə baxsanız, çox alimlərin kitablarının səbəbi sual olub. Sual soruşublar, götürüb kitab yazıb. Yəni, nə isə səbəb olub. Hansısa bir hadisə onu o kitabı yazmağa vadir eləyib. Və alimlər məsləhət görürlər ki, günaha düşmüş qul, ibtila olmuş qul məsləhət olunur ki, bu kitabı oxusun. Bu kitabı baxsın. İnşallah ki, bu kitabda onun üçün çoxlu xeyirlər var. Məsələn, onlardan İbnül Vazir rəhməhullah buyurur ki, kim tam sağalmaq istəyirsə, günahları tərk eləmək istəyirsə, İbnül Qeyyim rəhməhullahın Dərd və Dəva kitabına baxsın. Və həmçinin Şeyx İbn Bəz, İbn Hüseymin və başqa alimlər öz fətvalarında onlar ki, günahlardan soruşurlar, sual verəni bu kitaba yönəldirlər. Ki, bu kitabı oxuyun, bu kitaba baxın. Cavab orada var. Dərd də var, dərman da var. Və həmçinin Şeyx Bakır, Əbu Zeyd, rahimahullah və qafarallahu ləh, Allah onu bağışlasın və Allah onu rəhm eləsin. Şeyx rahimahullah da buyurur ki, bu kitabda elm tələb edən üçün və haqqı öyrənmək istəyən üçün tamam şəfa var. Tam şəfa var. Orada cavab var. Hətta sələflərdən birini gətirir ki, Abdülzahir Əbu Səhm adlı bir nəfər olur elm əhlindən. Etiraf edir ki, mən bu kitabdan sonra hidayətə gəldim. Bu kitabdan sonra. Abdülzahir Əbu Səhm rahimahullah. Bu kitabdan sonra mən də hidayət oldum. Və həmçinin bu kitabın faydalarındandır ki, oxucu bu kitaba cavan yaşlarından oxuya. Ki, cavan vaxtı bu kitabla tanış olan. Alimlər deyir, kim cavan yaşında bu kitabla tanış olubsa, o xüsusi bir neymətə, yəni Allah ona xüsusi bir neymət verir. Alimlər deyir ki, kim bu kitabla cavan yaşında tanış olubsa, Allah onun üçün xüsusi neymət verir. Və xüsusən də bizim bu zamanda, bu vaxtda bu kitaba ehtiyac var, bu kitabın içindəkilərə ehtiyac var. Əgər İbn-i Qeyyim rəhməhullahın vaxtında ehtiyac var idisə, bizim vaxtımıza da ehtiyac var. Və sual verənin dərdi nə idi? O haram olan eşqə düşmüşdü. İfratda, eşqdə ifrata varmışdı. Qutara bilmirdi onu. Və İbn-i Qeyyim rəhməhullahın yanına gəlir ki, və belə-belə, mənə kömək elə. Və Şeyx rəhməhullah bu kitabı yazır. Və başlayırıq kitabı və Şeyx rəhməhullah buyur ki, Bismillahirrahmanirrahim və bihi nəstəin. Allahın adıyla başlayır və deyir ki, Allahdan kömək istəyirəm. Su ilə Şeyxul İmamul Əlləmətul Mutqinul Hafizun Naqidu Şəmsuddin Əbu Abdillah Muhammed İbn-i Şeyx Taqiyyiddin Əbu Bəkr Əbi Bəkr المعروف بابن قيم الجوزي رحمه الله تعالى زاده الله من فضله إمام متقن حافظ دينين güneşi olan Ebu Bakr'ın oğlu ve İbn Qayyim el-Cauzi adıyla tanınan imam bu sualla soruşulur. Sual veren diyor ki ما تقول السادة العلماء أئمة الدين رضي الله عنهم في رجل مبتليا ببلية deyir, elm əhli və alimlər bu kişi haqqında nə deyə bilər ki, o belaya düşür. O belaya düşür. وَعَلِمَ أَنَّهَا نِسْتَمَرَّتْ بِهِ أَفْسَدَتْ عَلَيْهِ دُنْيَاهُ وَآخِرَتَهُ Və o adam bilir ki, o günahlarda davamiyyətdə olsa dünya və ahirətin puç eləyəcək. وَقَدْ اِشْتَهَدَ ف۪ي دَفْعِهَا عَنْ نَفْسِهِ بِكُلِّ تَرِيقٍ
və bütün yollarla o bəlanı özündən dəf eləməyə çalışır. Fəmə yəzdədu illə təvəqqüdən və şiddətən. Ancaq hər dəfə uzaqlaşmaq istəyəndə sanki o dərd təzdən yanıb. Yəni, təzdən istəyib o şey eləmək, günaha qayıtmaq. Ha, istəyib ki, eləməsin, amma hər dəfə çəkindiyizə elə sanki o günaha yaxınlaşırmış və daha da şiddətlənilmiş. Fəməl hilətü fi dəfiyə. Onu dəf eləməkdən necə qurtula bilərəm? Və ya yol necədir? Və mət tariqo ilə kəşfiyə. Və bundan qurtuluş, bunu kəşf eləmək, bunu, yəni bu sirri kəşf eləmək, bunu bəlanı uzaqlaşdırmaq necə eləyə bilərəm? Və sonra deyir ki, Rahiməllahu mənə ənə mühtələ. Allah bəlaya düşmüşə kömək eləyənə yardım eləsin. Şeyxə deyir. Allah bəlaya düşmüşə yardım eləyənə kömək eləsin. Vallahu fi auni al-abd ma kana al-abd fi auni akhihi. Müsəlman nə qədər ki öz qardaşının köməyindədir, Allah da onun köməyindədir. Şeyxə sualında axırda bu hədisi yazır. Və bu hədisi Müslim rivayet eləmişdə, bu Buhari rəziyallahu anh. Əftuna məcurinə rahimakumullah. Mənə fətva verin, Allah sizə rəhm eləsin. Fəkətəbə şeyx və radiyallahu anhu. Şeyx, Allah ondan razı olsun, bu cavabı yazır. Elhamdülillah. Allaha həmd olsun, əmmə bəd. Sonra birbaşa kesir hədisə şeyx, rahimallah. Deyir ki, Fəqət təbətə fi sahihil Buxari min hədithi Əbi Hurayrə radiyallahu anhu anin nəbiyyə sallallahu aleyhi və səlləmə ənəhu qal mə ənzəl Allahu dəən illə ənzəl ləhu şifəən. Allah nəbisi sallallahu aleyhi və səlləmin sahih Buxarədə Şeyx cavab verir. Allah Rasulü sallallahu aleyhi və səlləmdən bizə sabit olmuşdur ki, Əbu Hurayrə radiyallahu anhu buyurur ki, Allah Rasulü belə dedi, Allah elə bir dərd nazil etməyib ki, onun dərmanını da nazil etməsin. Şeyxin bu cavabı suala uyğun necədir, inşallah gələcək. Niyə görə şeyx belə başladı, belə başladı. Cavab belə verdi. Və sonra deyir ki, Vafiz sahih-i muslim, Müslümin səhində gəlib ki, min hədisi Cabir ibn Abdillah, Cabir ibn Abdullahın hədisində gəlib ki, qala Rasulullah sallallahu aleyhi ve sellem, Allah Rasulü buyurdu ki, li kulli dəin dəva, hər bir dərdin dərmanı var. Fə izə usibə dəu dəi bəra bi iznillah, əgər dərdin dərmanı tapılarsa və ya qul dərdin dərmanını görərsə, o zaman Allahın izinə şəfa tapar. Və fi musnad al-imam Ahmed rahimehullahu ta'ala min hadis Usame ibn Şerik radiyallahu anhu an an-nabi sallallahu aleyhi ve sellem və həmçinin musnadda İmam Ahmed'in musnadində Usame ibn Şerik'in rivayətində Allah nəbisi sallallahu aleyhi ve sellem belə buyurur. İnna Allah lam yunzil da'an illa anzala lahu şifaa. Allah elə bir dərd nazil etməyib ki ona dərman da şəfa Ona dərman da nazil etməsin. Alimahu mən alimə. Bilən onu bildi. Və cəhiləhu mən cəhilə. Və bilməyəndə bilmədi. Allah elə bir dərd nazil etməyib ki, onun dərmanını da verməsin. Və fi lafzin, başqa ləfzdə gəlmişdir ki, İnna Allah ələm yada dəən illə vada aləhu şifəən. Əv dəvə. Allah subhanələ başqa bir rivayətdə isə Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, Allah elə bir dərd qoymayıb ki, onun üçün dərma və ya şəfa qoymasın. İllə dəən vahidən, bir dənə dərddən başqa. Qalu, ya Rasulallah, mə huvə? Dedilər ki, ey Allah Rasulü, o nədir? O nədir ki, Allah subhanələ onun dərmanını qoymayıb? Qalə əl-həramu. Dedi ki, qozalıq. Yəni, qozalıb insan ölür. Bunun dərmanı yoxdur. Və bu hədisi Tirmiz rəvayət eləmişdi və səhih demişdi. Və hədis səhihdir. Və şeyxdir ki, rahiməhullah, İbn-i Qeym rahiməhullah buyurur ki, وَهَذَا يَعُمُّ أَدْوَى الْقَلْبِ وَالْرُوحِ وَالْبَدَنِ وَأَدْوِيَتَهَا Və bu dərd və dərman həm qəlbi dərdi dərmanın həm ruhu dərdin dərmanın, həm bədənin dərdinin dərmanını deməkdir.
Allah Resulü sallallahu aleyhi ve sellem demək ki, Allah elə bir dərd nazil etməyib ki, onun dərmanı var, yəni həm ruhun dərdinin dərmanı var, həm bədənin, həm qəlbin. Və qad cəalən nəbiyyü sallallahu aleyhi ve selləmə əl-cəhlə dəən və cəalə dəvəəhu sualəl uləmə. Və deyir, Allah Resulü sallallahu aleyhi ve selləm cəhaləti də dərd adlandırmış, onun dərmanını isə alimlərdən soruşmaq sual qoymuşdur. Yəni, dərman da sualdır. Şeyh Rahimahullah niyə görə suala bu hədislə başladı? Ki, artıq Allah Rasulü demişdi ki, elə bir dərd yoxdur ki, onun dərmanı olmasın. Və sual verənin sualı müqabilində. Şeyh Rahimahullah sual verəni qorxuzmaq istəmir. Yəni, demək istəyir ki, qorxma, dərdimin dərmanı var. Yəni, elə bir dərd yoxdur ki, onun dərmanı olmasın. Narahat olma yəni. Hədis bizdə artıq Peyğəmbərimiz deyib ki, elə bir dərd yoxdur ki, onun dərmanı Allah qoymasın. Narahat olma. Bir dənə qozalardan başqa. O da qozalı böləcəksə ona görə. Və bu, Şeyx İbn-i Qayyim rəhiməllahın lütfkarlığına, lətif olmasına, lütfünə işarədir. Rəhiməllah. Və həmçinin burada çıxır ki, Şeyx rəhiməllah deyir ki, bu həm qəlbdə, həm bədəndə, həm ruhda olan dərdin və dərmanın əhatə edən hədislərdir bunlar. Və bu dəlildir ki, həm qəlb də xəstələnə bilər, bədən də xəstələnə bilər, ruh da xəstələnə bilər. Və lakin dərmanı var. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm cəhaləti, elmsizliyi dərd adlandırır. Və onun dərmanını isə elm qoymuşdur. فروى أبو داود في سننه من حديث جابر بن عبد الله قال خرجنا في سفر إمام أبو داود رضي الله عنه رحمه الله deyir ki öz sünənində Cabir ibn Abdullah رضي الله عنه buyurur ki biz bir səfərə çıxdıq فأصاب رجلا منا جرح bizdən bir kişinin başında yarıq oldu başında yarıq əmələ gəldi. Fəşəccətən firasihi. Və başında çapıq əmələ gəldi. Başında yarıq, çapıq əmələ gəldi. Thumma ihtələ. Sonra isə cünub oldu. İhtiləm oldu. Cünub oldu. Fəsələ əshabəhu fəqal. Və öz dostlarından soruşdu və dedi ki, Həl təcidun əli ruxsatan fit təyəmmüm? Mənim təyəmmüm almağıma icazə verirsinizmi? Yəni siz nə hökm verirsiniz mənə? Təyəmmüm alın, yoxsa qüsum alın? Qalu mənə ciddəfə ruxsatan. Biz sənə təyəmmüm almağa ruxsa verənmərik, icazə verənmərik. Və əntə təqdir aləlmə, sən suyu istifadə eləməyə qadirsən, fəxtəsələ fəmət. Qüsul aldı və öldü. Fələmmə qadimnə aləl-nəbiyyə sallallahu aleyhi və səlləmə uxbirə bitəlik. O zaman ki, Allah Rasulunun yanına gəldik, bu şey ona xəbər verildi, bu hadisə. Fəqalə, Allah Rasulü buyurdu ki, qatəluhu, onu öldürdülər. Qatələhumullah, Allah onları öldürsün. Ələ səəlu idləm yələmu, bilmədikləri halda niyə soruşmurlar ki? Əgər bu Peyğəmbər sallallahu aleyhi ve sellem vaxtında baş veribsə, gör bizim vaxtımızda necə? Fəinnəmə şifəul-iyyi əs-sual. Həqiqətən də yalnız və yalnız cəhalətin şəfası sualdır. İnnəmə kənə yəkfihi ən yətəyəmməmə və yəsirə əv yəsibə alə cürhihi xirqətən. Onun üçün təyəmmüm eləmək o zaman onun üçün bəs idi. Və yarasının üstünə bir parça qoyub üstündən məs çəkmək onun üçün bəs idi. Thumma məsəhə aleyhə. Sonra üstündən məs çəkərdi. Və yəqsilə səirə cəsədi. Sonra isə başqa yerini yuyardı. Yəni, dəstəmaz alan əzalarını yuyardı. Və buradan çıxan odur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin
adlandırdığı dərdlərdən biri də cəhalətdir. Cəhalət dərdidir. Cəhalət dərddir və Allah Rasulü sallallahu əleyhi və səlləm budur ki, onun şəfası sualdır. فَأَخْبَرَ أَنَّ الْجَهْلَ دَاءٌ وَأَنَّ شِفَاءَهُ سُؤَالٌ Və bizə xəbər verdi ki, cahillik dərddir, sual vermək şəfasıdır. وَقَدْ أَخْبَرَ اللَّهُ سُبْحَانَهُ وَتَعَالَى عَنِ الْقُرْآنِ أَنَّهُ شَفَاءٌ Həmçə Allah subhanə və teala xəbər verib ki, ənəhu şifa, Qur'an da şəfadır. Qala teala, uca Allah buyurur ki, وَلَوْ جَعَلْنَاهُ قُرْآنًا عَجَمِيًّا لَقَالُوا لَوْ لَا فُصِّلَتْ آيَاتُهُ اَعَجَمِيٌّ وَعَرَبِيٌّ Yəni, biz bu Qur'anı başqa dildə nazil etsəydik, onlar deyərdilər ki, yəni ki, Məkkə müşrikləri, ərəblər, bizə bu ayələri şərh edin, başa salın. Bu kitab əcnəbi dillədir, Peyğəmbər də ərəbdir. Allah subhanətlə buyuruyor ki, قُلْ هُوَ لِلَّذ۪ينَ آمَنُوا هُدًا وَشِفَاءٌ De ki, o iman edənlər üçün hidayət və şəfadır. Sizə yox, iman edənlərə, o müşriklər səhəndisə bunu, denən ki, o iman edənlər üçün hidayət və şəfadır. Quran hamısı şəfadır. Və Şeyh Rahim Allah hələ buna dərmanlardan danışır. Danışır ki, şəfa nədir, sonra gətirəcək dua, sonra zikir. Və Şeyh Rahim Allah inşallah malizə edir. Rahmetullah aleyh. Və həmsinə Allah subhanahu buyurur ki, وَنُنَزِّلُ مِنَ الْقُرْآنِ مَا هُوَ شِفَاءٌ وَرَحْمَةٌ لِلْمُؤْمِنِينَ Biz bu Qur'anda möminlər üçün şəfa və rəhmət nazir edirik. Və burada minəl Qur'an, min burada min cins, yəni cins üçündür. Məyənul cins, yəni Qur'an özü. Qur'an hamısı şəfadır, yəni Qur'anın bəzi şəfadır, bəzi yox. فَإِنَّ الْقُرْآنَ كُلَّهُ شَفَاءٌ وَرَحْمَةٌ لِلْمُؤْمِنِينَ Qur'anın hamısı möminlər üçün şəfa və rəhmətdir. كَمَا قَالَ فِي الْآيَةِ الْمُتَقَدِّمَةِ Necə? Bundan qabaqçı ayələrdə deyirdi, وَهُوَ شَفَاءٌ لِلْقُلُوبِ مِنْ دَاءِ الْجَهْلِ وَالشَّكِّ وَالرَّيْبِ Və o qəlblər üçün cəhalət, şək və şübhə dərdindən dərmandır. وَلَمْ يُنْزِلِ اللَّهُ سُبْحَانَهُ وَتَعَالَى مِنَ السَّمَاءِ شَفَاءً قَطْ أَعَمَّ وَلَا أَنْفَعَ وَلَا أَعْظَمَ وَلَا أَنْجَعَ مِنْ إِنْزَالِهِ الدَّاءِ مِنَ الْقُرْآنِ Deyir Allah subhanət hala göydən, səmadan Quran kimi faydalı, Quran kimi əzəmətli, Quran kimi insana fayda verən, şəfa verən bir kitab və bir şey, bir şəfa nazil etməyib. Və həmçinin buna dəlil olaraq وَقَدْ ثَبَتَ فِي الصَّحِيحَيْنِ مِنْ حَدِيثِ أَبِي سَعِيدْ قَالَ Əbi Səidin hədisində, iki səhihdə Buxarı və Müslimdə gələn hədisində buyurur ki, انطلق نفر من أصحاب النبي صلى الله عليه وسلم في سفرة سافروها. بدير الله رسوله صلى الله عليه وسلم من أصحابنا بازلري في سفرة سافروها بسفرات اختلاف. حتى نزلوا على حي من أحياء الأرض. حتى أرب لري يعني أرب لري يشيان بيرجعوا اختلاف. فَاسْتَضَافُوهُمْ فَأَبَوْا أَنْ يُضَيِّفُوهُمْ Və onlardan istədilər ki, onları qonaq eləsinlər. O qövbisi onları qonaq eləmədi. فَلُدِغَا سَيِّدُ ذَلِكَ الْحَيِّ Və bu yaşayış yerinin ağası ilan vurdu. İlan vurdu. فَسَعُوا لَهُ بِكُلِّ شَيْ وَلَمْ يَنْفَعُوا شَيْ فَقَالَ بَادُهُمْ لِبَعْضِ Və deyir, onlar deyir, başladılar bütün vasitələrə əl atıb onu müalicə eləməyə. Heç bir şeylə ona fayda verə bilmədilər. Qalə bəduhum lidad. Bəziləri dedilər ki, Ləv ətəytum həuləyir rətbəllədiyinə nəzəlu. Siz o gələn cəmatın yanına gedərdiniz. Hansı ki, bizə dedilər, bizi qonaq eləyin. Biz onlara inkar elədik, qonaq eləmədik. Bəlkə onlarda nəsə var? Ləalləhu ən yəkunə ində bəğdihim şeyhu. Bəlkə onların bəzisində nəsə var? Dərman kimi. Bizim aqsaqqalımız ölür, ağamız ölür. Fətəvuhu və gəldilər, fəqalu, dedilər ki, ya yuhərrat, ey cəmaat, innə seyyidənə ludiq, bizim ağamızı ilan vurub, zəhərlənib artıq. Və səinə ləhu bi kulli şeyin lə yənfəhu şeyin. Hər bir şey də ona çalışdıq, lakin fayda vermədi.
Hal inda ahadin minkum min şey? Sizdən kimdə sənəsə var? Faqala ba'duhum na'am. Bəziləri dedilər ki, bəli, vallahi inni la arqi. Biri dedi ki, Allah Allahsa kim onu ruhiyyə eləyəcəm? Mən onu ruhiyyə eləyəcəm. Vələkin vallahi laqad istadafnakum fəlam tudayifuna. Deyir, lakin biz sizdən qonaq olmaq istədiksin yalnız, siz bizi qonaq qəbul eləmədiniz. فَمَا أَنَا بِرَاقٍ حَتَّى تَجَعَلُوا لِي جُولًا. Mən ruhiyyə eləmərəm, hətta mənə bir şey versəniz. Mənə bir şey verərsiniz. Ruhiyyə eləyəm. فَصَالَحُوهُمْ عَلَى قَتِيءٍ مِنَ الْغَنَمْ. Və ona biraz, yəni hansısa heyvandan verəcəklərini razılaşdılar. فَانْتَلَقَا يَتْفُلُ عَلَيْهِ وَيَقْرَى الْحَمْدُ لِلَّهِ رَبِّ الْعَالَمِينَ. Və deyir, onun yanına getdi və başladı ona Fatihəni oxumağa. فَكَأَنَّمَا نَشِتَ مِنَ الْعِقَادِ. Deyir, sanki deyir, o deyir, elə bir ki, o elə bir ki, asıb bıraxdılar bir yerdə. Yəni, rahatlaşdı. Rahatlaşdı. Özü rahat hiss elədi. فَانْتَلَقَ يَمْشِي وَمَا بِهِ قَلَبَ. Və özündə narazılıq hiss eləmədi və durdu, getdi. فَأَفَوْهُمْ جُعْلَهُمُ الَّذِي صَالَحُهُمْ عَلَيْهِ. Və ona nə verəcəkdilər, nə danışmışdılar, o sahabiyə onu verdilər. فَقَالَ بَعْدُهُمْ اِقْتَسِمُوا. Bəzilər dedilər ki, gəlin böləyim buna. قَالَ الَّذِي رَقَى. O kəs ki, Rüqiyyə elədi, dedi ki, o kəs ki, Rüqiyyəni oxudu ona Fatihəni, dedi ki, لَا نَفْعَلْ حَتَّى نَأْتِيَ النَّبِيِّ صَلَى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ وَنَذْكُرَ لَهُ كَانَ فَيَنْظُرَ مَا يَمُرُنَا. Və deyir, yox, heç neyləməyək, hətta gedək Allah Rasulun yanına. Soruşaq görək, bizə nə əmr edir? فَقَدِمُوا عَلَى رَسُولِ اللَّهِ صَلَى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ فَذَكَرُوا لَهُ ذَلِكَ. Allah Rasulunun yanına geldiler ve olan şeyleri danıştılar. فَقَالَ Allah Rasulü sallallahu aleyhi ve sellem buyurdu ki وَمَا يُدْرِيكَ أَنَّهَا رُقِيَا. Sen hardan bildin ki o rüqiyədir? Sen hardan bildin ki o Fatihəni oxumaq şəfadır? ثُمَّ قَالَ. Sonra dedi ki قَدْ أَصَبْتُمْ. Siz isabət elədiniz. Yani düz elədiniz. Ona Fatihəni oxuyub şəfa Allahın izniyle verməyə düz elədiniz. اِقْتَسِمُوا وَضُرِيبُ لِي مَعَكُمْ سَهْمًا. O əti bölün və mənə də bir dənə şiş düzəldin. Mənə də birini düzəldin, mən də yiyərəm sizdən. Sallallahu aleyhi və səlləm. Və fikir versəz, Quran şəfadır. Quran şəfadır. Heç nə Fatihə surəsini oxuyub, zəhər təsir eləmədi. Əslində, bəziləri, bəzi insanlar üçün bu təcrübə gələ bilər. Necə? Belə. Zəhərlənmişdi, ölürdü və əlin qoydu üstünə Fatihə surəsi, Elhamdülillah Rabbil Aləmin və ləzzallin axıra qədər və şəfat aldı. Deyir, durdu, getdi, heç bir ağrısız. Allah subhanahu Quran-ı kərimi möminlərə şəfa olaraq nazil edib. Və deyir ki, fəqat əttərə həzəd dəvəu fi həzəd dəyi və əzələhu həttə kəəlləm yəkun. Və deyir, bu dəva o dərdə elə təsir elədi ki, elə bil ki, belə bir şey olmamışdı. Yəni, Fatihə. Və huvə əshəru dəvəin və isəru. Və ən yüngül dəva dərman odur. Və ən asandıdır. Və ləu əhəssəl əbdu ət-tədəviyə bil-fətihəti lə ablə rəa ləhə təsirən acibən fiş-şəfə. Deyir, əgər qul Fatihə surəsində olan dəyirmanı, ilacı, şəfanı hiss eləsə və onda olan şəfanın necə təcrübəli olduğunu görər. Və Şeyx Rahimallah bunu ki, sonra özünün haqqında danışır, özünə nə baş verir. Və məkəttü Məkkətə müddətən. Deyir, bir neçə müddət Məkkədə qaldım. Tə'tərini ədvəhu. Məni çoxlu xəstəklər tuturdu. Və lə əcidu tabiban və lə dəvəhu. Nə həkim tapa bilirdim, nə dərman. فَكُنْتُ وَعَالِجُ نَفْسِ بِالْفَاتِحَ. Özümü Fatihə ilə müalicə edirdim. Subhanallah ilədim. فَأَرَى لَهَا تَأْثِيرًا عَجِيبًا. Və çox təəccüblü,
qəribə təsir verildi mənə. Fəkuntu asifu zəlikə limən yeştəki ələmən. Və kim mənə gəlib şikayət edir ki, ağrıyıram, ona Fatihə oxumalı şey bildim, məsləhət görürdüm. Fəkənə kəthirun minhə yəbrau səriyən. Və çox şikayətçilərin çoxu da sağalırdı. Şeyx İbn-i Qeyb Rahim Allah həkim oldu özü. Tibb elmindən fayda olub. Və burdan çıxan fayda nədir? İbn-i Qeyb Rahim Allah özü təcrübədən keçirmişdi ki, Fatihəni oxuyana şəfa tapır. Demədi ki, gəl sən Fatihəni oxuyun. Məsələn, bizdə biri rüquqiyyə edir, məsələn, çıxardır. Elan verir ki, mən çıxardıram. Gəlin. İbn-i Qeyb Rahim Allah demədi ki, gəl sən eləyim. Mən eləmişəm, şəfa var. Dedi, mən eləmişəm, sən de elə. Ona görə alimlər deyir ki, ən gözəl rüquqiyyə edən insan özünədir. Çünki özündən özünə daha çox yana heç kim ola bilməz. Özü özünə eləsin. Özü özü üçün oxusun. Ona görə Şeyx Rahimallah deyir ki, Kuntu asibu dəlikə limən yeştəki ələmən. Kim mənə ağrıdan şikayət edirdisə, mən Fatihəni nəsiyyət edirdim. Demədi ki, deyirdim ki, gəl otur, sən Fatihəni oxuyum. Bu dəlildir ki, sələflər bunu özünə əməl seçməyiblər, iş seçməyiblər. Lakin eləyiblər, təcrübədən keçib, əlhamdülillah. Bu heç kimi iş olmuyor. Çamadanla və s. elanla. Və bu, sələfin yoluna ziddi. Salih, sələf salih yoluna ziddi. Və lakin eləsən, nəsə alsan, eyv etməz. Və sonra Şeyh Rahimahullah əsas məsələyə toxunur. Adam deyə bilər ki, mən oxuyuram Fatihəni, heç bir təsir də yoxdur. Problem nədədir? Problem Fatihədədirmi, yoxsa problem oxuyandadırmı? Problem oxuyandadır. Dua eləyirəm, problem duadadırmı, yoxsa dua eləyəndədirmi? Duadadır. Zikir eləyirəm, problem zikirdədirmi, yoxsa zikir edəndəmi? Edəndədir. Nişəyə Rahim Allah toxumaq istəyir. Toxumaq istəyir ki, biz deyirək, Quran şəfadır, zikirlər və s. Lakin burada şeyxdir ki, bir dənə yerə toxunmaq lazım. Toxunacaq indi ola. Şeyxdir ki, Rahim Allah, وَلَكِنْ هَهُنَا Lakin burada əmrun yənbəğu ət-təfəttunu fiyyə əv ət-təfəttun ləhu. O məsələ var ki, ona fikir vermək, orada diqqətli olmaq daha vacibdir. وَهُوَ عَنَ الْأَذْكَارَ وَالْآيَاتِ وَالْأَدْعِيَةَ الَّتِي يُسْتَشْفَ بِهَا يُرْقَى بِهَا هِيَ فِي نَفْسِهَ نَافِيَةٌ شَافِيَةٌ Və deyir, amma deyir, ayələr, zikirlər, dualar, onlara qalınca isə o şeylər ki, onunla insan şəfa tapır, ruhuya olunur, onlar özləri həddi zatında şəfa verəndir. وَلَاكِنْ تَسْتَدْعِي قَبُولَ الْمَحَلِ və quvvətə himməti fəil və təsira. Lakin deyir, o dualar insandan o duanı edənin himməsinin təsirinin qüvvətinə bağlıdır. Əgər dua edən ixlaslı, zikir edən ixlaslıdırsa təsir edir, ixlaslıdırsa tutur göylərə. Heç bir faydası təsiri olmur. Fəmətə təxəlləfə şəfəu kənə lidafi təsirin fəil. Nə qədər ki, şəfa gedişərsə, o şəfanı edənin zəifliyinə görədir. O, Quranı oxuyur, fayda vermir. Məsələ Quranda deyil. Məsələ, oxuyandadır problem nəsələ. Allah subhanahu kəlamı şəfadır. Əv li ədəmə qabudil məhəllil münfəil أو لمانع قوي فيه يمنع أن ينجع فيه الدواء كما يكون في ذلك في الأدوية والأدوية الحسية بدير burada deyir nəsə mani olur hansısa bir qüvvətli bir maniya var ki o maniya sənə o şəfa olan Quranın və zikrin faydasını saxlayır necə ki bu insanın bədənində atdığı dərmanlarda təsir göstərir məsələn şeyx deyir ki rahimallah فَإِنْ عَدِمَ تَعْفِيرُهَا قَدْ يَكُونُ لِعَدَمِ قَبُولِ تَبِيعَةِ لِذَٰلِكَ الدَّوَى Deyir, ola bilər ki, atır, lakin insanın bədəni, təbiəti bu dərmanı qəbul eləmir. Təsir eləmir dərmanı.
maniyə var. Dərman problem deyil. Problem kimdir? Atan. Atanda maniyələr var. Dəvanın, o dərmanın insanda nəticəsini görmək üçün. Və zikirlər də elədir, və dualar da və Quran da elədir. Və Şeyx Rahimallah buyurur ki, وَقَدْ يَكُونُ لِمَالِيَنْ قَوِيِّ يَمْنَعُوا مِنْ اِقْتِضَائِهِ اَثَرَ Və deyir, ola bilər ki, mani olan şey var, güclüdür və o əsəri, şəfa əsərlərini insanda tapmasına mani olur. فَإِنَّ الطَّبِيعَةَ اِذَا اُخِذَ الدَّوَى بِقَبُولٍ تَامٍ كَانَ اِنْتَفَعَ الْبَدَنُ بِهِ بِحَسَبِ ذَلِكَ الْقَبُولِ Və deyir, əgərlərin heç bir maniyə olmasa və insan o dəvaları qəbul edəndə onun dəvasına qəbul olmasına mani heç bir şey olmasa, şəfa tapar xəstə. Və dualar da elədir, Quran da elədir, zikir də elədir. Deməli, maniyə var nəsə. Və kədəlik əlqəl və qəlb də belədir. Fəizə əxədə rəqiyyü ərruqə və təavidə bi qabulin təm və kənədə rəqi nəfsun fəalətun və himmətun müəssirətun əssərə fi izalətiddə. Və deyir, qəlb də elədir. Əgər ruhiyyə olunan şey və sığınılan şey, yəni ondan şəfa istənilir Allah subhanət hala, bu tam olsa insanda, insanın o dəvanı qəbul eləməsi də tam olacaq. Və əgər o əməli edənin himməsi Allah üçün səni sağaltmaq, ixlas olarsa, o zaman fayda verəcək və öz əsərini tapacaq. Əks halda isə olmayacaq. Və şeyh deyir və kədəlikə dua. Və dua da belədir. فَإِنَّهُ مِنْ أَقْوَى أَسْبَابِ مِنْ أَقْوَى الْأَسْبَابِ فِي دَفْءِ الْمَكْرُوهِ وَحُصُولِ الْمَطْلُوبِ Və dua da elədir. Dua ən böyük səbəbdir ki, insanda sevmədiyi şeyi dəf eləsin və pis şeyləri ondan uzaqlaşdırıb istədiyi şeyi götürsün. وَلَكِنْ قَدْ يَتَخَلَّفُ عَنْهُ أَثَرُ Ola ki, görərsən ki, dua əsərləri gedişir. اِمَّا لِضَعْفٍ فِي نَفْسِهِ Ya dua edənin nəfsində zəifliyi var və yaxud da duanın özü zəifdir, zəif edir. بِأَنْ يَكُونَ دُعَاءً لَا يُحِبُّهُ اللَّهُ عَزَّ وَجَلَّ لِمَا فِيهِ مِنَ الْعُدْوَانِ Yəni, duada belə bir duadır ki, Allah o duanı sevmir. Onu da qarlı şey, o belələ, bunu belələ. Rəhim yoxdur. Və yaxud da haram da hər şeyi dua edir Allah, qəbul olmayacaq. Çünki maniyə var. Gedmir, bağlıdır o, gedir, dəyib düşür yerə. Yuxarı qalxmır. O maniyələri arada götürmək lazımdır. Onlardan məsələn biri duada düşmançılıq. O demən, Allah onu sevmir. وَإِمَّا لِضَعْفِ الْقَلْبِ وَعَدَمِ اِقْبَالِهِ عَلَى اللَّهِ سُبْحَانَهُ وَتَعَالَى وَجَمْعِيَّتِهِ عَلَيْهِ وَقْتَ الدُّعَى Və deyir, həmçinin deyir, ya da ki, qəlb zəifdir və Allaha tam bağlanmayıb və dua vaxtı cəm olmayıb. Və deyir ki, fəyəkunu bi mənzilətil qovsir rəxvi ciddən. Və deyir, bu ona bənziyir ki, o ox ki, onu o yaydan atırsan, yay boşdur. Yay möhkəm olanda ox udar gedir, möhkəm gedir. Amma boş olanda gedir. Və bu cür dua edənin də misalı boş yayla ox atanın misalına bənziyir. Oxu qoyur yaya, boşda axı çəkə bilmir möhkəm. Gərək yay, o ip möhkəm ola ki, güc verib dartasan və buraxanda uzaq məsafəyə gedə. Və deyir, bu cür dua edən sanki o boş ipli oxdan, yaydan ox atır. Şeyx Rahimallah buyurur. فَإِنَّ السَّهْمَ يَخْرُجُ مِنْهُ خُرُوجًا ضَعِيفًا Və deyir, ox oradan çox zəif bir güclə çıxacaq. وَإِمَّا لِحُسُولِ الْمَعْنِهِ مِنَ الْإِجَابَةِ Və yaxud da ola bilər ki, cavab verilməyin, Allahın sənə cavab verməyinə mani olan hansısa bir maniyə olsun min əhlil haram, haram yemək və zulm, zülüm eləmək və rəyni zunubi alələ qulub günahların qəlbə nöqtə salması və listilə il-ğafləti və şəhvəti və ləhvi
və qaləbətuhə aleyhə. Və qəflətin və şəhvətin və boş-boşunalığın insana qalib gəlməsi ilə. Bu mani olur, dua qəbul olur. Subhanallah, Şeyh Rahimallah, İbn-i Qeym Rahimallah, kitabın şərhə ehtiyacı yoxdur. Oxu, tərcüm eləməsin inşallah. Heç nə artırmağa ehtiyacı, hamısını deyir özü. Rahimahullah, rahmetən vasiyyə. Və sonra dəlil gətirir və buyurur ki, kəmə fi mustadrakil hakim, necə hakim öz mustadrakində buyurur ki, min hadithi Əbi Hürərət radiyallahu anhu, anin nəbi sallallahu aleyhi və səlləmə qal. Əbu Hürər radiyallahu Hakim-i Mustadəkində rəvayət olunan hədisdə buyurur ki, Nəbi sallallahu aleyhi və səlləm buyurur ki, Udullahə və əntüm muqinunə bil icabə. Allaha dua edin və siz cavab verilməyi bizə yəqin olun. Və ələmü ənnəllahə lə yəqbəlu duaən min qalbin qafilillah. Bilin ki, Allah qəflətdə olan və fikir verməyən dua edənin duasını qəbul etməz. Yəni, dua edir Allaha, fikri başqa yerdədir. Allah bu maniyədir. Yəni, Şeyh Rahim Allah nə demək istəyir? Şeyh demək istəyir ki, Quran da şəfadır. Dua da şəfa var. Allah şəfa verir sənə duanla. Zikir şəfadır. Lakin maniyələr var, Şeyh demək istəyir. Şeyh ona demək istəyir ki, bu sual verənə, bəlaya düşənə. Yəni, sən ola bilər, sual verən deyir ki, mən çalışıram. Çalışıram, amma çalışmağımla günaha daha çox gedirəm. Daha da şiddətlənir o günah mənim qəlbimdə. Və Şeyh Rahimallah deyir ki, şəfadır, lakin maniyələr var, onları düzəldir. Şeyh Rahimallah işarə edir. Fəhədə dəvəğu nəfi'un muzilu iddə. Və bu, yəni bilmək ki, Allah cavab verəcək duava, bu da dərdi aparan dəvalardandır. ولكن غفله القلب عن الله تبطل قوته لكن Allahdan qəflətdə olan qəlb isə o duanın qüvvətini batil edir qüvvətini öldürür və kədəlik əhlü haram yubtil quwwatahu və yud'ifuha həmçinin haram yemək də o duanın qüvvətini azaldır və o duanı batil edir kəmə fi hadisi muslim Necə Müslimin hədisində gəlib ki, min hədisi Əbi Hüreyrə radiyallahu anhu, Əbu Hüreyrə radiyallahu anhu buyurucu, qala Rasulullah sallallahu aleyhi ve sellem, Allah Rasulü buyurdu, ya eyyuhannas, ey insanlar, innallaha tayyibun, la yaqbəlu illə tayyibən, Allah gözəldir və ancaq gözəl şeyləri qəbul edir. Allah duada düşmançılığı, haramla edilən duanı, qafil gəlb, Elə bir ki, sən birini çağırırsan, heç fikir vermirsən ona. Heç əhəmiyyət vermirsən. O sənə cavab verər. Ya, mən çağırırsan, biraz üzümə bax, mən fikir ver. Üzü istəyəm, arxalı çevirib belə. Bu olmaz. İnsan qəbul eləmir onu. Allah subhanahu şeyh Rahimallah gətirəcək İbn-i Qeyyimini, dua eləndə neynəmək lazımdır. Başa salacaq bizə. Və biz bu sualı verəndən daha ehtiyaclıyıq bu şeylərə. Biz daha ehtiyaclıyıq. Kim bizdən günahla iptal olmayıb? Hamımız günahla iptal olmuşuq. Hamımız günah edirik. Lakin Şeyh Rahimallah başı salacaq bizə, əlhamdülillah. Allah ona rəhmət eləsin. Rahimallah, rəhmət eləsin. Və həmçinin فإن الله سبحانه وتعالى أمر المؤمنين بما أمر به المرسلين. Necə Allah Subhanahu taala möminlərə əmr etmişdi, nəyi ki, rəsullara əmr etmişdi. Ya ayyuhar rusul, ey rəsullar, kulu minə tayyibat. Gözəl şeylərdən yeyin. Və əməlu salihə. Və salih işlər görün. İnni bimə tə'məlunə alim. Mən sizin etdiklərinizdən xəbərdarım. Ey rəsullar, haram yeyin Allah deyir. Ey rəsullar, təmiz yiyin. Necə ki, Allah s.ə.q. buyurur ki, Yə eyyuhəlləzinə əmənu, ey iman gətirənlər, kulu minə tayyibə, təmiz olanlardan yiyin, halallardan. Kulu min tayyibəti mərazaq, nə yapın? Sizə verdiyim halal ruzilərdən təmizlərini yiyin, təmiz ruziləri yiyin.
ثم ذكر الرجل يطيل السفر أشعث أغبر يمد يديه إلى السماء يا رب يا رب. Sonra Allah Resulü sallallahu aleyhi ve sellem bu ayələri oxuyandan sonra deyir ki, bir kişini deyir, səhrada, üstü başı toz halında, əlin qaldırıcı və deyir ki, ya Rabbi, ya Rabbi, ey Rəbbim, ey Rəbbim. Və mət'amuhu haram, və məşrabuhu haram, və məlbəsuhu haram, və qudiyə bil haram. Yeməyi haramdır, içməyi haramdır, geyimi haramdır, haramla qidalanıb, فَأَنَّا يُسْتَجَابُ لِذَٰلِكَ. Buna Allah necə cavab versin? Allah asıl sallasındır. Alimlər deyir ki, bu kişinin halı səhrada tək qalıb, üstü başı toz halında, ac, yalvarır ki, ya Rabbi, ya Rabbi. Alimlər deyir ki, bunun halının, duasının qəbul olması daha məqsədə uyğundur. Səfər duanın qəbul olma səbəbləridir. Ehtiyacı var. Səbəbləridir, zərurət halındadır, səbəbləridir. Lakin mani olalım ki, haram yiyib. Haram geyinib, haram yiyib, haram içib, mani olun. Ya Rabbi, ya Rabbi deyib cavab verilmir. Və Allah Rasulü s.ə.v. deyir ki, ona necə cavab verirsin? Və həmçinin və zəkara Abdullah İbnül İmam Əhməd rahiməhullahu ta'ala fi kitab-ı zuhun ləbihi Abdullah Rahimahullah, İmam Əhməd oğlu buyurur ki, Əsabə bəni İsrailə belə, bəni İsrailə bəla baş verir. Fəxaracu məxaracə. Və onlar çıxırlar bir yerə. Fəəvhəllahu əzzə və cəllə ilə nəbiyyihim ən əxbirhim. Allah onların nəbisinə vəhy edir ki, gedir onlara denən ki, İnnəkum təxrucunə ilə səid bi əbdənin nəcisə. Siz o boş yerə çıxıb məni çirkli bədənlərlə çağırırsınız. Və tərfəunə iləyyə əkuffən qad səfəktum bihəddimə. Və qan tökdüyünüz əlləri mənə qaldırırsınız. Və mələtum bihə buyutəkum minəl haram. Evlərinizi o əllərlə haram doldurmuşsunuz və o əlləri mənə qaldırırsınız. Əl-ənə xinə şiddə qadəli aleykum. Mənim qəzəbim sizə daha da şiddətləndi. وَلَمْ تَزْدَادُ مِنِّي إِلَّا بُعْدَ. Siz məndən ancaq bu şeylərlə mənə uzaqlaşırsınız. Lakin dua edirlər. Allah da nəbisinə, peyğəmbərinə əmr elədi ki, gid onlara denən ki, siz çıxdığınız bədənlər çirklidir. Əllərinizlə qan tökmüsünüz. Və o əllərlə evi haramla doldurmuşsunuz. Mənim qəzəbim indi sizə daha şiddətlidir. Və siz bu əməllərinizlə məndən uzaqlaşırsınız. Və bu əməllərimiz ancaq məndən uzaqlığınızı artırır. Və qalə Əbu Zər radiyallahu anhu. Əbu Zər radiyallahu anhu buyurur ki, yəkfi minəl duai məlbir, mə yəkfi ta'am minəl minəh. Necə ki, yeməyə duz bəs edər, dua ilə də yaxşılıq bəs edər. Əbu Zər radiyallahu buyurur. Yəni, şeyh gətirəcək dua ilə sədəqə verməyə və s. və s. və s. Və əlhamdülillə, inşallah indi bundan sonra birinci fəslə girəcəyik. Şeyh rahiməllaha başlayacaq duadan danışmağa, dua necə dərmandır və s. və ilə. Uca Allahdan istəyir ki, Allah subhanahu wa ta'ala eşlənər üçün faydalı eləsin, Allah şeyhə rəhm eləsin və bizə də rəhm eləsin, sallallahu aleyhi